Karantin tədbirləri yumşaldıqca insanların bir-biriylə təması artır və məsafə qaydalarına riayət olunmur. Bu da yoluxmaların sayında artımın yaranmasına səbəb olur. Bunu Real TV açıqlamasında millət vəkili Müşfiq Məmmədli deyib. O bildirib ki, xüsusən RNT tərkibli viruslarda təmas və səthi təmas vasitəsilə infeksiyanın intensivliyi artır. Bu bütün dünya praktikasında biz bütün statistikaya diqqət etsək, hər bir ölkədə bu qaydaların bu cür olması keçərlidir. Və bu yoluxmaların qarşısını almaqda ən mühüm vasitə birinci bizim sadə qoruyucu vasitələrə çox ciddi şəkildə riayət etməmiz. Yoluxmaların sayı bilirsiniz ki, Azərbaycanda bir müddət öncə kifayət qədər aşağı rəqəmlərdə müşahidə olunurdu. Və bu da təbii ki, bir qədər rahatlamalara gətirib çıxarmışdır. Ancaq koronavirusun yoluxma intensivliyi təbii ki, dayanmır. İntensivlik olduğu kimi yoluxdurucu qabiliyyəti vardır. O baxımdan burada biz çox diqqətli olmalıyıq. Müşfiq Məmmədlinin sözlərinə görə, bayram günlərində insanların bir-biri ilə sıx təmasda olması da xəstəliyin artmasına səbəb ola bilər. İnsanların bir-biri ilə təması, bayramlaşması, bir-birinə qonaq getməsi kimi real və təbii olan proseslər vardır. Çünki Novruz bayramı bizim ən sevimli və milli bayramlarımızdan biridir. Ancaq bütün bunlara baxmayaraq biz çox diqqətli olmalıyıq və xüsusən də insanların sıx toplaşma məkanlarında sosial məsafə, əl dezinfeksiyası və qoruyucu vasitələrdən istifadə etməyə önəm verməliyik. Deyilən qaydalara əməl etmək hər bir kəsin səhhəti üçün vacib şərtdir. Əks halda bayramı sağlam canla qarşılamaq sadəcə istək olaraq qalacaq.